أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم فاتحة سورة مكة نازل بلغان يد آيات fotiha surisi muddassir surasidan keyin makkada nozil bo'lgan yetti oyatlik suri bo'lib qur'oni karimning tartibi bo'yicha birinchi surisi bo'l allohdin ochquchi boshlig'uchi muqaddima degan ma'noda al fotiha deb atalgan bu surining asoslik mahsidi mo'minlarni voyig'iyotgan itoatmanlik bilan alloh taologa yuzlantirishdan iboratdir Bismillahirrahmanirrahim. Nihayet-i şefkatlik, Tolumu mihirban Allah'ın ismi bilen başlayman. Cimi hemdu sana, Alemlerinin Rabbi Allah'kı khastır. O nihayet-i şefkatlik, Tolumu mihirbandır. O, kıyamet gününün ikisidir. Ey Rabbimiz, Sanalı ibadet kılımız Ve sendirli medet Biz ne tuğur yolu başlayan, gazipenge uçurgan ve azgallarının yoluğa emez. Sen inam kılgallarının yoluğa başlığın. Amin. Bekara Suresi Medine'de nazil bolgan 286 ayet. Bismillahirrahmanirrahim. Nahayeti şebketlik tolumu mikirban Allah'ın ismi bilen başlayman. Bu sürünün 281. ayeti Haccetul Veda günü de Mina'da Qalğan ayətləri Mədinədə nazil olan Cami 286 ayət. Bu surunun əsaslıq məqsədi İslam ümmətini haqq dininə bərpa qilishə və yer yüzünü gülləndirüşə təyyarlaş. İnsanların xarakterini, imanın əsaslarını və şəriət əhkamlarının bir qismini bəyan etməkdən ibarətdir. Yuxarıda biz bu surunun 281-ci ayətini Hacjetul Veda günüdə Mina adını azlı bolğan dedik. Hacjetul Veda Peyğəmbər alayihissalam qılğan tunci və ən axırqı həccini görürsdü. Mina bolsa Məkkənin şərq tərəfinə yerləşən Məscidi Həramdan təxminən 6 kilometr yaraqlıqdakı bir vadinin namı. Əlif, lam, mim. Bəzi surlərinin başıdakı gələn bu xilidiki hərflər Quranının sirrlərindən bulub Kur'an'ın mögezi işkellikige ve insanların Kur'an'ı okşaydığan birer kitabını meydana keltirilmeydi Allah'a işaret kalıdı. Bu ulug kitabdır. Onun da kılçı şek yoktur. Takvadarlarla yetekçidir. Onlar gayibki ki dığan, namazını mükemmel ada kılıdığan, bergelerimizden Allah yolu da serep kişilerdir ular sağı nazıl kılıngan Kur'an'a, senden ilgiri nazıl kılıngan kitaplarga işinidigan ve ahiretki şeksiz işinidigan kişilerdir. En yani şular Rabbi terapidin hidayet üstüdüdür. En yani şular nicatlıkı iriş kütülerdir. Peygamber, enih ki küfürde çıngdır valgallarını agahlandıram sen, agahlandırmam sen, ular üçün bəri Ular iman etmaydı. Allah vətkən, onların dillərini və qulaqlarını peçətləb atgan. Şoğu imanın nuru kirməydi. Onların gözləri pərdələnən. Şoğu onlar həqiqəti görməydi. Onlara çox azap var. Bəzi bir adamlar borki onlar əməliyyətdə inanmısınmı? Allahqa və axirət gününə inandığ deyə qoyuşudu. Onlar Allahni və iman etdiklərini aldımaqçı buludu. amaliyatdi ular tuymasdin faqat o'zlarinila aldaydi ularning dillarida munofiqliq kesili bor alloh ularning bu kesilini iyg'irlashtirvatdi aytivotgan yolg'onlar sabablik ularga dardlik azob bor ularga yer yuzida buzg'unchilik qilmanglar deyilsa biz faqat isloh qilg'uchilarimiz daydu bilinglarki ular buzg'unchilarning dal o'zidur lekin buni o'zlari tuymaydu ularga silarmu kishilar iymon etgandak iymon etinglar deyilsa biz ahmoqlar iymon etgandak iymon etamdiuh deydu bilinglarki amilyatdi ularning o'zi ahmoqlardur lekin bular buni bilmaydi ular imon etganlar bilan uchrashganda biz iyman etdih deyishidu özlərini azdurğan adimi şeytanlar bilan yelgız qalğanda bolsa biz çoqum sizlar bilan bilə biz faqat iymon etiqanlarning məsxərə qılıwatemiz deydü Allah ularga məsxərə qılğanlığının cəzasını berdi və onları özlərinin azğulluq patqaqlarında tọşlab qoydu ular bolsa tiğırqğan halda yürüşidü ani şular hidayətni berib azğulluqni sətib olğanlardür shu ularning sodisi poyda keltirmidi ular hidoyat topquchi bo'lmidi ular go'yoki qorong'u kechida mashal yoqqan kishilarga o'xshaydi mashal ularning atrofini yoritganda alloh ularning yorliini o'chiri atdi ularni qorong'uliklar ichida qoldirdi ular hech narsani ko'rolmaydi ular ur haq so'zni anglamaydi haq so'zni qilmaydi ko'rdur to'g'ri yo'lni ko'rmaydu shuna ular ozg'ulliqidan qaytmaydu yoki ular zulmatlik guldurmomiliq va chaqmoqlik qattiq yomg'irda qolgan goyo chaqmoq suqib etib o'lib ketishdan qo'rqib quloqlarni barmoqlari bilan etib olgan kishilarga o'xshaydi alloh kopirlarni qurshab turg'ochidir

Sizləri və sizlərdən ilgirikləri yaradqan Rəbbinizə ibadət qılınlar. O sizə zəmini selincə və osmanı toğrus qılıb verən, osmandan yağmur yağdırıb, o arqılıq sizə türklük meyvələrdən rızıq çıxarıb verən zattır. O sizə zəmini selincə və osmanı toğrus qılıb verən, osmandan yağmur yağdırıb O arqılıq sizlərə türlük meyvələrdən rızıq çıxırıb bərgən zattır. Şunga sizlər bilib turub Allah'a şirk gətirmənglər. Əgər sizlər biz bəndimiz Məhəmmədə nazil kılğan Qur'an'a şək gətirsənglər və Qur'an insan sözüdür deyən kifənglər də rast gəlsənglər Allahdan başqa yardımçıların hər məsənə çağırıb qur'ondakiga o'xshash birar surini kaltiri agar bunday qilolmasanglarar hargiz qilmaysilar kopirlar uchun tayyorlangan yiqilg'usi inson va tosh bo'ladigan do'zaxdan saqlaninglar ey payg'ambar iymon etgan va yaxshi amallarni qilganlarga ostidan tanlar iqib turadigan jannatlarga kiradianlii bilan xushxabar bergin Ular her qitim cennetinin meyvelerinden rızıklandırılgan çağda, bunun bilen burun rızıklandırılgan ido deydu. Onlara körün dünyanın meyvelerine okşayacağı meyveler birilirdi. Cennetlerde onlara pak hörler var. Onlar cennetlerde men götürüdü. Şeksiz ki Allah, hakikatini bayan kılış üçün paşa ve onun da mı küçük misal kılıp keltirişten tartınıp kalmaydı. iymon etqanlar uni robbi tarafidan kelgan haqiqat tabbilidu kufrida oaa bo'lsa alloh bu narsalarni misol qilib keltirishdin nimini iroda qilgandu daydu alloh bu misol bilan nurg'un kishilarni ozdirdi va nurg'un kishilarni hidoyat qilidu bu misol bilan faqat posiqlarni ozdirdu u posiqlar Allah qənun müstəhkəm vədə bərgəndənkin vədəsini buzudıqan, Allah davamlışdırışqı buyurğan nərsini, yəni Allah ilə özü ötürisidiki münasibətni, tuqqancılıq və dini qeyrəndaşlıq rəhstisini üzüb qoyduqan və yeryüzüdə buzğunçuluk qılidan kişilərdir. Ənə şular ziyan tərtdiquculardır. İkafırlar. Allahnı qandıqmu inkar qılısılar. jonsiz edinglar u silarga hayot berdi keyin jeninglarni oludi andin keyin tirildirdi andin keyin uning dargohiga qayturlisilar alloh zimindiki hamma narsani silar uchun yaratgan andin osmonga yuzlanib uni nuqsonsiz yatti osmon qilib tamomlagan zotdir u har narsani bilguchidir o'z vaqtida robbing parishtalarga Mən yeryüzüdə övrün basar yaratman degan idi. Pərilşdələr yeryüzüdə buzgunculuk qıldığın, qan tüküdüğün insanı övrün basar qılamsan. Halbuki biz səni pak deyib mədhiyyə alaymız və uluğlayırıq, dedi. Allah, mən həqiqətən sizlər bilmədiyin narsləri bilmən, dedi.